Real Cümhuriyyətçilər İttifaqı fevralın 9-unda keçiriləcək növbədən kənar parlament seçkilərində iştirakdan imtina edə bilər. Bunu Turana Respublikaçı Alternativ Partiyasının sədri İlqar Məmmədov bildirib. Real Cümhuriyyətçilər İttifaqı Real Partiyasının və Müstəqil Namizədlər Qrupunun seçki qabağı bloku kimi təsis edilib. İttifaq seçki qabağı hadisələri və hakimiyyətin hərəkətlərini diqqətlə izləyəcək və onlara qiymət verəcək. Əgər hakimiyyət insan haqlarının vəziyyətinin pisləşməsinə yönələn hərəkətləri gücləndirərsə, namizədlərimizin əksəriyyətini qeydiyyata almasa və başqa repressiv hərəkətlər törədərsə, bu seçkilər anlayışı üstündə son nöqtəni qoya bilər. Belə bir vəziyyətdə seçkilərdə iştirakımıza yenidən baxacaq, deyə o bildirib. Eyni zamanda ittifaqın bəyanatında bloger Mehman Hüseynovun saxlanması və döyülməsi ilə bağlı gərəzsiz istintaqın aparılması və günahkarların cəzalandırılması tələb edilir. Xəbərmən.com saytının redaktoru Polad Aslanovun işi üzrə ilkin istintaq başa çatıb. Bu barədə jurnalistin xanımı Gülmira Aslanova məlumat verib. O, bir gün əvvəl Dövlət Təhlükəsizlik Xidmətinin istintaq təcridxanasında ona baş çəkib. Gülmira Aslanovanın sözlərinə görə həyat yoldaşının səhhəti normaldır. Müttəhim və vəkillər istintaq materialları ilə tanış olduqdan sonra iş məhkəməyə göndəriləcək. Ali Məhkəmənin 7 hakimi pensiyaya göndərilib. Məlumata görə, pensiyaya göndərilən hakimlərdən 3-ü Ali Məhkəmənin mülki kollegiyasının üzvləridir. Bunlar Qəhrəman Allahverdiyev, Tatyana Aleksandrovna və Əsəd Mirzəliyevdir. Ali Məhkəmənin cinayət kollegiyasının üzvü Rızayeva Gülüzar Lətif qızı da pensiyaya göndərilib. Pensiyaya göndərilən digər bir hakim isə Ali Məhkəmənin hərbi kollegiyanın üzvü Əliyev Fərhad Kazımoğludur. Noyabrın 24-də baş vermiş sürüşmə və uçqundan sonra bağlanan Bibi Heybət yolunda sabah hərəkət bərpa olunacaq. Bu barədə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat xidmətinin rəhbəri Anar Rəcəfli məlumat verib. Onun sözlərinə görə hazırda yolda asfaltlama gedir. Bu gecə asfaltlama yekunlaşacaq. Sabah səhər tezdən yolun xətlənməsi və təhlükəsizlik üçün dəmir beton sədlərin yola düzülməsi işləri aparılacaq. Günün ikinci yarısı hər şey planlaşdırıldığı kimi olsa yolda hərəkət bərpa olunacaq, deyə Anar Nəcəfli deyib. Qeyd edək ki, noyabrın 24-də Bakının Səbail rayonu Bibi Heybət məscidinin yaxınlığında torpaq sürüşməsi olub, hadisə şəhərin mərkəzinə doğru gedən istiqamətdə baş verib. Nəticədə yolun asfalt qatı dağılıb, uçqun təxminən 250-300 metrlik ərazini əhatə edib.